Gəncədə avto xuliqanlıq edən daha 3 sürücü saxlanılıb. Onlardan ikisi bir ailənin üzvüdür. Maraqlı məqam isə dırnaqarası qəhrəmanların bu kimi hərəkətləri əsasən toy karvanında etməsidir. Saxlanılan şəxs Arif Tağzadə deyir ki, toy karvanında gedirdim. Motorun gücü olduğundan yol boşluq oldum. Qaz verdim, təkərlər eşdi. Cəmaatı narahat etdim. Əməlimdən peşmanam. Gəncədə təhlükəsizlik şəhər kamerası vasitəsilə daha 3 sürücünün yol hərəkət qaydalarını kobud şəkildə pozduğunu aşkarlayıb. Yolda təhlükə yaradan, cəmiyyətə açıqca hörmətsizlik edən həmin sürücülər barəsində qanunvericiliyə uyğun olaraq müvafiq tədbirlər görülüb. Növbəti saxlanılan şəxs Asif Tağzadə isə deyir ki, şəhərdə idim, boşluq idim. Çıxdım, VAZ-21074 gördüm, onunla sürdüm. Yarışdıq, manevrlər etdik. Beynimə nə gəldi etdim, sonra tutub gətirdilər. Saxlanılanlar Gəncə şəhər sakinləri Arif Tağıyev, Asif Tağıyev və Toğrul Əliyevin müxtəlif vaxtlarda şəhərin küçə və yollarında avtoxuliqanlıq hərəkətləri etmələri də məlum olub. Toy kortejində gedirdim. Motorun gücü olduğuna görə yol boşluq oldu, qaz verdim. Təkərə reçdi, maşın fırlandı öz dövrəsində. Cəmat narahat elədim. Heçin, əvvəlindən peşmanım. Şəhərdə idim, elə boşluq idi. Çıxdım, biraz nol etdi, gördüm, sürdüm onunla. Yarışdıq elədik. Manevrlar zatlar. Ruşna özət, nə bilim, beynimə nə gəldi elədim. Sonra tutdular, bağladılar, gətdilər də. Toy karvanı gördüm. Gördüm, aləm dəyət bir-birinə. Yolda boş idi. Bilə-bilə beynimə girdim, mən də girdim toy karvanına. Avtoxuliqanlıq elədim, 2 dəfə ruşunu dartdım. Əvvəlmə də peşman. Mən gənclərimizi belə köbət qayda pozuntularla çəkinməyə səsləyirəm. Arzu edərdik ki, onlar mövcud qaydalara əməl etməklə yollarda hərəkət zamanı yüksək yol mədəniyyəti nümayiş etdirsinlər. Məhkəmə qərarı ilə saxlanılanların hər birinə 15 sutka həbs verilib, 1 il sürücülük hüququndan məhrum ediliblər. Digər saxlanılan şəxs Toğrul Əliyev də eyni hərəkətləri edərək izahatında deyib, toy karvanı gördüm, gördüm ailəm bir-birinə dəyib, yolda boş idi, elə birdən-birə mən girdim toy karvanına avtoxuliqanlıq etdim, əməlimdən peşmanam. Baş inspektor Hacı Həsənov isə gənclərə səslənib, mən gənclərimizi belə kobud qayda pozuntularından çəkinməyə səsləyirəm. Arzu edərdik ki, sürücülərimiz görülmüş inzibati tədbirlərdən, eləcə də digər təbliğat işlərindən nəticə çıxarsınlar və yollarda hərəkət zamanı qaydalara əməl etməklə yüksək yol mədəniyyəti nümayiş etdirsinlər. Son bir həftə ərzində Gəncənin müxtəlif ərazilərində avtoxuliqanlıq etdiyi üçün 7 nəfər saxlanılıb.